Özbəkistanın bütün ərazisini qum fırtınası zəncinə alıb. Unikalorq xəbər verir ki, Qazaxıstandan daxil olan güclü külək paytaxt Daşkənd daxil olmaqla bütün bölgələrdə qum fırtınasına səbəb olub. Havada tozun miqdarı normadan 30 dəfə çox olub. Əyalətlərin yollarında görmə məsafəsi 500 min, paytaxt Daşkənddə isə 200 metrə qədər inib. Sinoptiklərin sözlərinə görə, sözü gedən təbii fəlakət Özbəkistanda son 150 ildə ilk dəfə müşahidə edilir.